Bəxtiyar Vahabzadə 1925-ci ildə Şəki şəhərində Fəhlə ailəsində anadan olmuşdur. Kiçik yaşlarında ikən ailəliklə Özümə Bakıya köçmüşlər. Burada orta məktəbi qotaranlar sonra Azərbaycan Mənim Dövlət Universitetinin Filologiya fakültəsində təhsil almışdır. Maraqlı adamlar layihəsindən xalq, xalq şairi Bəxtiyar Vahabzadə haqqında fakt və əhval-halatları sizlərə təqdim edirəm. O ilk şeirini Səməd Vurğun olan məclisdə oxuyanda məni, həm babamla, həm çox həyəcanlı imiş. Şeir bitəndə Səməd Vurğun ayağa qalxır günərim, və bu cavan oğlan məndən də sabadım, yaxşı yazır deyir. Ondan sonra az məni, vaxt ərzində günərim, Bəxtiyar Vahabzadə məşhur şairə çevrilir. Bəxtiyar Vahabzadə 20 yanvarda General Dubinyakın izni ilə Anax şüdəcə və həyətlə qarşılanmışdı. Bəxtiyar Qızadənin nəyin kəhf olması, hətta öldürülməsi mənim, də mümkün uldurdum, ola bilərdi. Elaləm dilim. Sevgi şeirlərinin ən məşhuru olan Bir salama dəymədi şeiri ünvanlıdır. Doğrudan da ayrıldı şamın 5 il sonra rastlaşanda onun salamını alıb. Bəxtiyar Qızadə buna görə bu şeiri çox sevir və məclislərdə tez-tez deyirmiş. Bir gün Əminə Yusif qızın ifasında o şeirə qulaq alsə, necə valeh olursa, bir daha nə özü düşündüyü, nə də başqalarının deməsinə razı olmur. Bəzən bircə oğlu, kəlmə. O Afqanistanda olanda Bəxtiyar Vahidzadə ona zəng edir. Telefonla deyiblər ki, ki onun işlətdiyi korporasiya dağıdılıb partladılıb. Fərqini bilmirəm, Bəxtiyar Vahidzadənin əlində qalıb və ondan da şəkər xəstəliyi tapıb. Bir dəfə oğlu İranda də olanda bu buna bənzər hadisə baş verir. Oğlun dəstəsindən də 5-6 adamı öldürüblərmiş. Xəbərdən 7 arsona əlinə qaydan oğlunun görən mi? bəxtiyar vaqzadə heyran edir. Ayağa qalxıb, amma qıldamır mə. Başqiyar vaqzadə Türkiyədə məhəllənin onlarda həkim şoka düşür. Rənggəndən keçəndən sonra üzünü şairə tutub Ola bilməz. Baxtiyar müəllim, sizin ürəyiniz yoxdur. Bəxtiyar Vabzadə gününçü. Ürəyim var, ancaq sağdadır. Onun ürəyi doğundan da sağdadır. Xalq şairi Bəxtiyar Vabzadə 2009-cu il fevral ayının 10-unda vəfat etmişdir.